Qardaş soruşur burada, əgər namazda şalvar topuqdan aşağı düşərsə, namaz səhih sayılırmı? Ümumiyyətlə, şalvarı topuqdan aşağı geyinmək haramdır. Şalvarı topuqdan aşağı geyinmək haramdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Mə əsfələ minəl kə'beyni minəl izəri fəfinnər. Topuqdan aşağı düşən oddadır. Topuqdan aşağı düşən oddadır. Ona görə də insan çalışmalıdır ki, yəni paltarını topuqdan aşağı salmasın. Əgər düşərsə və eləcə də namaz qılarsa, o namazın səhihliyi barədə alimlər ixtilaf ediblər. Bir qrup alimlər deyib ki, namaz səhihdir. Və bir qrup alimlər də deyib ki, namaz səhih deyil. Subhanallah. Niyə? Çünki örtüləsi yerini haram olan libasla örtüb. Ona görə də namaz səhih deyil. Hətta bəzi alimlər deyir ki, namazı səhihdir, lakin böyük təhlükə var ki, qəbul olunmasın. Yəni, qəbul olunmamasında böyük təhlükə var. Allahu ələm, yəni Allah daha doğrusunu bilir, bu iki rəydən daha səhih olanı odur ki, namaz səhihdir, günahla yanaşır. Yəni, elə namaz qılsa bir insan, namazı səhihdir, lakin insan günah əldə edir. Allahu ələm, yəni bu görüş haqqa daha yaxın olan görüşdür. İxlasla.com saytı tərəfindən təqdim olundu.